Bir müddətdir ki, ölkədə koronavirusa yoluxanların sayında kəskin azalma müşahidə olunur. Belə ki, dekabrda virusa yoluxanların sayı 1000-dən artıq idisə, artıq dekabrın sonlarından yoluxma sayında azalmalar müşahidə olundu və yoluxma sayı 3 rəqəmli həddə çatdı. Yoluxma dinamikasının kəskin azalmasını insanlar bir mənalı qarşılamadı. Əksəriyyəti bunu testlərin sayının azalması ilə əlaqələndirdi. Əvvəl 10.000-in üzərində test sayı olurdu. İndi son zamanlar mən baxdığıma görə 5.000-6.000 test sayı olur. Bu da ola bilər. Amma bunu hesablasaq belə yenə də azalma müşahidə olunur. Həkimə müraciət edirlər, hansısa məsləhətləri alıb dərmanları evdə qəbul edirlər və yaxud da ki, bəzilər hətta düzü qohum tanış vasitəsilə özləri özlərini müalicə edirlər. Bu da ola bilər. Bəli, bu da statistikaya yəqin ki, öz təsirini göstərir. Hər halda indi dövlətin çıxartdığı qərarlar var ki, biz indi hal-hazırda yəni lockdown ediblər də, evlərdə oturmuşuq. Çox güman ki, bunun birbaşa təsiri odur ki, ictimai insanları müəyyən qədər evlərə qapamaqla həmən o yoluxma sayını aşağı salmaq nail olublar. Əslində vəziyyət necədir? Koronavirus xəstələrini müalicə edən həkim Murad Məmmədli azalmanın səbəblərini belə açıqladı. Bu azalma yoluxanların sayının azalması deyil, test sayının azalması bağlıdır. Yəni, statistik fikir versək, misal üçün, ayın 1-i, 2-i, 3-ü test verənlərin sayı 4.000-3.000 nəfər. Və həmin o virusun kəskin dövrü də var. Onu da nəzərə almaq lazımdır. Yəni, əlbəttə, nisbətən yanvar ayının 15-dən sonra artıq həmin o kəskin azalmanın mütləqi şahidi olacaq. İnfeksionist Nəzrin Mustafayeva isə dekabrdan etibarən tətbiq olunan sərt karantin qaydalarının nəticəsi olaraq yoluxmanın azaldığını hesab edir. Lakin yoluxma dinamikasında kəskin azalmalar müşahidə olunduğu kimi kəskin artma da gözlənildi. Nəzərə alsaq ki, əhalinin böyük qismi hələ də xəstəliyi keçirtməmiş hesab olunur. Bu rəqəmlərdə artma yenidən gözlənilendir. Təbii ki, əgər karantin rejiminə əməl olunmasın. Lakin ona qarşılıq olaraq biz yaxın günlərdə ölkəmizdə kütləvi şəkildə peyvəndlənmə proqramına başlanılacaq. Ümid edirik ki, peyvəndlənmə yəni tətbiq olunandan sonra nə qədər çox insana əhatə eləyə bilsək, bir o qədər də yoluxmanın yenidən qarşısını almış ola bilərik peyvəndlənmə vasitəsilə. Millət vəkili Musa Quliyevin sözlərinə görə isə koronavirusa yoluxmada müşahidə edilən azalmalar nisbidir. Bayram günlərində götürülən test sayları az olub. Qəti qərar üçün qarşıdakı bir həftəni də gözləmək lazımdır. Əgər yoluxma sayındakı azalmalar belə davam edərsə, yanvarın 18-dən sonra karantin yumşaldıla bilər deyə millət vəkili əlavə edib. Minayə Zamanova, Turan Mustafayev, Baku TV.